Hər vaxtınız xeyir əziz izləyicilər. Ermənistanla müharibəmiz ön cəbhədə davam etdiyi kimi arxa cəbhədə də davam edir. Belə ki, erməni vəhşiliyini, terrorizmini, barbarlığını, vandalizmini dünya cəmiyyətinə çatdırmaq üçün müxtəlif təbliğatlara əl atmalıyıq. Biz də insanlarımızdan soruşuruq ki, onlar hansı təbliğ üsullarından istifadə edirlər? Erməni vəhşiliyini dünyaya çatdırmaq üçün hər hansı bir həll yolundan istifadə etmişsinizmi? Bəli, Twitterdə Gəncənin üçün belə bir şey dedilər, paylaşdıq. Effektiv nəticə alırıq sizcə hal-hazırda? Bəli, çox. Allah olsun bizim əsgərlərimizə, dövlət başçımıza ki, belə torpaqlarımızı almışıq. Görənə deyirəm, erməni adam deyil ki də, təbliğatı nəyin aparım? Erməni adam ola adam təbliğatını aparır da, anam qurban. Xeyir etməmişi, ancaq lazım gələn şeyləri, biz həmişə mərd milləti, cəsur milləti bizim xalqımız. Həmişə istəmişik ki, səbirlə işi görək, səbirli olaq, sülhlə olsun işlərimiz. Ancaq onların o riyakarlığını görəndə buna nifrət edir xalqımız. Həmişə çalışırıq ki, sülhlə olsun işlərimiz, sülhlə yerinə yetirək bu işləri. Ancaq bunlar nəsə buna əhəmiyyət vermirlər. İstəyirlər ki, həmişə öz pis niyyətlərini irəli sürsünlər. Vəhşi millətdir də onunla nə danışmaq olar? Nə demək olar? Vəhşi millətə nə demək olar? Bilirik, bizim üçün vəhşi millətdir. Dünyada bunu bilirmi onların? Hamısı bilir. Bilir hamısı? Hamısı bilir. İnstagram, WhatsApp, onlarda paylaşıb bunların etdiyi vəhşiləri göstərə bilərik biz. Edirsiniz siz? Bəli. Onlardan, bəli. Amma bizim dövlət barəsində çox vaxt onlara qadağa qoyulduğu üçün hal-hazırda onu eləyə bilmirik biz. Bəs ümumiyyətlə Azərbaycan cəmiyyətinin bu vəhşiliyi dünyaya çatdırmasını necə qiymətləndirirsiniz? Nə dərəcədə effektiv rol? O qədər vəhşiliyi eləyiblər, yəni dinc insanlara şeydir, necə demək, xəsarət göstəriblər, amma necə demək, buna sakit durur dünya. 90-cı illərdən bəri, yəni nəinki 90-cı illər, yəni o vaxtdan soyqırımı yarada gəliblər. Bu dünya bütün, nəinki Azərbaycan, bütün dünya bilir ki, bunlar vəhşicəsinə hərəkətlər edirlər. Sizcə Azərbaycan bu vəhşiliyi dünyaya çatdıra bilibmi? Və bu çatdırmada siz hansı rol oynamışsınız? Bəli, Allaha şükür çatdırıb, sağ olsun, hörmətli prezidentimiz əlindən gələn eləyir. Mən də bir vətəndaş kimi, yəni ki, bilirəm ki, çatıbdır 100%. Hər vaxtınız xeyr. Erməni vəhşiliyinə dair sosial mediada hər hansı bir paylaşım etmişsiniz? Sosialda yox. Ümumiyyətlə, yəni bu hər hansı bir təbliğat aparmışsınız bu vəhşiliyə dair dünya cəmiyyətinə çatdırmaq üçün. Yəni ürəyimizdə olan sözlər bəs eləyir də. Yəni cəmiyyətə deyəndə hamı Azərbaycan xalqı, hamı ermənilərə qarşı necə niyyət o. Dünya cəmiyyəti deyəndə dünya cəmiyyətinə, yəni mənim Instagram səhifəmdə paylaşmam yetər eləmir. O yəni çox izləyicisi olan şəxslər eləməlidir. Bəs ümumi olaraq Azərbaycan cəmiyyətinin bu vəhşiliyi dünyaya çatdırmasına nə qədər effektiv rol oynamışıq? Yəni, oynamışıq ümumiyyətlə, bunu bacarmışıq? Əlbəttə ki, bacarmışıq. Kifayət qədər bacardıq sosial mediaya çatdırmağa. Biz baxırıq xəbərlərdə ki, xarici xəbərlərdə də onların vəhşiliklərini göstəriblər. Dünən mən gördüm, müəyyən Çində, Çinin xəbərlərində və xarici bilmədim, BBC idi, oradan Gəncədə baş verən bu terroru göstərirdilər.